yaşamağın heç bir mənası yoxdur. Mən məcburam ki, bu evi od vuram, yandıram və yaxud da ki, bu evi dağıdam. Kanalımıza müraciət edən Bərdar rayon sakini Ceyhun Üzeyrov deyir ki, Bərdar rayon Əlyanlı kəndində yeni salınmış qəsəbədə ev tikib. Onun evinin sənədləri düzgün olmasına baxmayaraq və dəfələrlə Azərişqa müraciət etsə də heç bir nəticəsi olmayıb və onun evi işıq xətti ilə təmin edilməyir. Şikayətçi bildirir ki, digər evlərin də üzərindən və yaxınlığından yüksək gərginlik xətti çəkilməsinə baxmayaraq onlar işıq qazla təmin edilib. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək onun evinin işıqla təmin edilməsini xahiş edir. Kəndində yeni salınan qəsəbədə ev tikmişəm və mənim hər bir sənətim düz olmağına baxmayaraq mənə sayğasla evimi təmin etmirlər. Mənim tək hər bir yerə müraciət etmişəm Azərişıq, ondan sonra Energetika Nazirliyinə və bütün demək olar ki, buna aid olan bütün orqanlara müraciət etmişəm və mənim müraciətimə baxmırlar. Burada bütün evlər hələ altında belə üstündən 35 kilovatdır. Yüksək gərginlik xətti getməyinə baxmayaraq o evləri işıqla təmin ediblər və mənim evimi işıqla təmin etmirlər. Mənim bir ümid yerim, cənab prezident İlham Əliyev cənabları, sizə tək ümidim, sizdən xahiş edirəm ki, mənim evimi işıqla təmin etsinlər. Evin sayğacla təmin ediblər. Demək olar ki, onda da mənim evimdən eyni məsafədədir, amma bu evin üstündən keçir. Bu evin üstündən, bunu da çox üstündən, qazdan, işıqla, telefon xətti ilə təmin edirlər. Bu evin üstündən gedir, amma mənim evimin 16 metrə, 15 metrə məsafədən keçir. O evdə də demək olar, onların məhləsindən keçir, bu ev işıqla təmin olunur. Belə də bəlkə də bir 100 dənə ev həminki qaydada, bu ev qaydada. Üstündən xətt keçir, amma işıqla, qazla, hər bir şeylə təmin olunub. Cənab prezident, mənim tək ümid elədiyim tək yer sizsiniz. Mənim bu evi işıqla təmin eləməsələr, yəni bu evi daha işıqsız, yəni yaşamağın heç bir mənası yoxdur. Mən məcburam ki, bu evi od vuram, yandıram və yaxud da ki, bu evi dağıdam. Çünki mənim bura demək olar ki, xeyli ümidlərdə vəsait pullar, pul xarici xərcləmişəm və sizdən xarici... Bütün sənətlərim qaydasındadır. Sənətlərim qaydasında, hər bir şey qaydasında mənim evimi işıqla təmin etmirlər. Sizdən xarici edirəm ki, mənim evimi işıqla təmin eləsinlər. Əgər bunu etməsələr, mən məcburam ki, bu evi yandıram.